Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Qışa hazırlıq tədarükümüz davam edir. Zoğal sezonunda zoğal mürəbbəsinin üzəri çatlamadan, dağılmadan necə hazırlanır? Gəlin birlikdə kanalıma keçid edib hazırlayaq. Hazırlayan hər kəsə nuş olsun. 5 kiloqram zoğal tərtəmiz saplağından araladım axar suyun içərisində. Bir neçə dəfə tərtəmiz yudum. Bu cür əlimlə qarışdırıb yuduqdan sonra 5 kiloqram şəkər tozu, 5 stəkan da su götürüb leğenin içərisinə töküb şərbət hazırladım. Şərbəti qaynadıb soyutdum. Soyutduqdan sonra kənarda suyu çəkilmiş zoğallar içərisinə əlavə etdim. Ocağın altını yandırıb pişməyə qoydum. Bunu da qeyd edim, mən dəmir qaşıqdan istifadə etmədim. Zoğalı mən bir dəfə bişirdim. Qaynadıqdan sonra sonda üzərinə kəf gəldi. Kəfi də mətbəx salfetkasından tərtəmiz təmizlədim. Bir çay qaşığı da limon duzu əlavə etdim sonda. 5 dəqiqədə limon duzunun içərisində bişirəndən sonra ocağın altını söndürdüm. Bu cür əzilmədən dən zoğal mürəbbəsi alındı. Göz haqqınızı halal edin, Allaha əmanət olun. Hazırlayan hər kəsə nuş olsun. Yeni videomda görüşənədək. Hər birinizə öz təşəkkürümü bildirirəm.